rüşvet vermekten imtina ettiği için onu tuttuğu vəzifədən Kənd Təsərrüfat Nazirliyi işten azad edib. Belə ki, Kənd Təsərrüfat Nazirliyinin əməkdaşı Rəşad Vahabzadə oğlundan 25 min manat rüşvet tələb edib. Kanalımıza müraciət edən Tovuz rayon Vahidli kənd sakini şəhid anası Ceyran Həsənova bildirir ki, onun oğlu Naməddin Həsənov rüşvət vermədiyi üçün Kənd Təsərrüfatı Nazirliyindən tutduğu vəzifədən azad edilib və onun əvəzinə heç bir təcrübəsi olmayan şəxs işə götürülüb. O, əlavə edir ki, dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də şikayətinə baxılmayıb. Şəhid anası kanalımız vasitəsilə Baş Prokuror Kamran Əliyevə müraciət edərək bu məsələnin araşdırılmasını və ona yardım edilməsini xahiş edir. Anası, nəzərinizə çatdırıram ki, mən Cənab Prezidentə, birinci vitse prezidentə, Mehriban xanıma, Milli Məclisin sədri xanım sahibə Qafarovaya, Baş Prokuror Kamran Əliyevə və Kənd Təsərrüfatı Naziri İnam Kərimova yüzlərlə ərizə və teleqramlarla müraciət edərək bildirmişəm ki, mənim oğlum Həsənov Naməddin Tofiqoğlu rüşvət verməkdən imtina etdiyi üçün onu tutduğu vəzifədən Kənd Təsərrüfat Nazirliyi işdən azad edib. Belə ki, Kənd Təsərrüfat Nazirliyinin əməkdaşı Rəşad Vahabzadə oğlundan 25 min manat rüşvət tələb edib. Oğlum buna etiraz etdiyi üçün onu işdən azad edib, yerinə qeyri-ixtisas sahibi təyin ediblər. Bu şəxsin həm də təyinata uyğun olaraq lazım olan iş stajı da yoxdur. Oğlumun işdən azad olunma səbəblərindən biri də onun qanunsuzluqlarla barışmaması, rüşvət və korrupsiyaya qarşı barışmaz mövqe tutmasıdır. Belə ki, əlimizdə kifayət qədər sübut və dəlillər var. Onların rüşvət aldıqlarını dəlil və faktlarla sübut etməyə çalışsaq da Azərbaycan Respublikasının Baş Prokuroru yanında korrupsiya idarəsi və cinayət əməllərini gizlədir. Belə ki, mənim oğlumu hər ay məcbur ediblər ki, rüşvət versin. O da öz halal zəhmət haqqından onlara poç vasitəsilə pul göndərir. Agrar Xidmətlər Birliyinin əməkdaşları bildirirlər ki, güya ona hər ay artıq 150 manat civarında əmək haqqı yazıblar. Məlum olub ki, onlar dələduzluq edərək oğlumun halal zəhmət haqqını mənimsəyiblər. Budur, 500 manat məbləğində poç qəbzi, həmin pul şəxsi cibə gedib. Oğlum buna etiraz etdikdən sonra onun əmək haqqından 150 manat kəsiblər. Bu barədə əmək müfəttəşliyi də araşdırma aparıb, lakin nəticəsi yoxdur. Digər tərəfdən Kənd Təsərrüfat Nazirliyinin əməkdaşı Rəşad Vahabzadə ölü maşınlara, yəni adı olub özü olmayan, yalnız bir ramadan ibarət olan dəmir parçasına uzun müddət yanacaq yazdırıb, pulunu özü mənimsəyib. Oğlum dəfələrlə nazirliyə təqdimat yazsa da araşdıran olmayıb. Elə ona görə də oğlumu işdən azad ediblər. Əlimizdə onlarla belə faktlar var. Onların cinayət əməllərini ispat etmək mümkündür. Həmin faktları korrupsiya idarəsinə təqdim etsək də nəticəsi yoxdur. Görünür, arxa və buğdanın fərqini bilməyən, ixtisasca neft mühəndisi olan Rəşad cinayət əməllərini etmək yollarını yaxşı bilir. Özü də lap yaxşı. Hətta havadarları ilə birlikdə. Onu da əlavə edim ki, oğlumun öhdəsində 3 az yaşlı uşağı var. Üzümü Cənab Prezidentə və Baş Prokuror Kamran Əliyevə tutaraq xahiş edirəm, korrupsiya idarəsinə təqdim etdiyimiz sənəd və faktlar araşdırılsın.